Selamet olasın inşallah. Khoy'a hoş gelmişsiniz. Sağ olasınız. Yapacaksınız da. Selamet olasın inşallah. Cavizli məsələn bəli toxumlarımızdır. Günə baxandır. Albalıdır. Albalı qurusudur da, bəli, albalı qurusudur. Və bəd aftab gərdan ya günə baxan toxuma. Bəli. Bunlar məhsullarımızdır, xom məhsullardır. Zərdalıdır. Zərdalı qurusu, bəli. Zərdalı qurusudur. Zərdalı qurusudur, düzdür. Bax, bunlar hamısı xom məhsullardır. Düzdür. Allah sizdən razı olsun. Ağa salam buyurarsınız. Qad azallam, sağ olasın. Yiyən mənəm, əlləriniz ağrımasın. Allah siz, yo yo yo, qad azallam. Siz təqabətinizdən mənim gibi qad azallam. Qurbanam, icazə əzindən. Qad azallam, xahiş edirəm, xoda. Salam ağalar, yorulmayasınız, halınız yaxşıdır. Zəhməti xoyun mu orqində danışa bilərsiniz ki, deyərsiniz ki, xoyun məhsulatı nə mənə nə mənədir? Aldan sorba. Thank you.
سلام آقا، چه احوالی را دست قربانم یخصوص. Ne yapacağız?
Selam aleyküm. Yorulmuyorsunuz. Vaktiniz hayır olsun. Yorulmuyorsunuz. Bizim koyun sünneti köçeleri. Yağlı köçeleri de var. Bəli. Çok ali. Yorulmuyorsunuz. Allah sizi yormasın. Selamet olasın inşallah. Bakanlar lezzet atar. Bəli, bəli. Hakan. Allah sizden razı olsun inşallah. Şehmeti koyacak pes köçeleri. Bəh, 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 bəh. Bəli. Şehmeti koy, hacı pas getirsin. Diğerler bir koştuk, onlar mı şu canlı? İnşallah, sizi yorulmayan sizden razı olmasın, sağ olun. Çok hal, eller zavrumasın, teşekkür ederim. Hoş geldin. Merhaba, tersim olsun. Selamet olasın.
الله از آورو ماسن زحمت گوی از پلاستیه لپارم چه علم یام ماسن چیز راست باسن الله سیزدن راز باسن قادان الله هم ساق الله سر سخ ممنون سید جان ساقلقی و سلامتی قارزلیرم الله نمانند خدا حافظ خدا حافظ خدا خدا آقا چاهلای نیه چه دلر؟ چاهلای؟ بح زحمت بلایدان لطفه الی هستا چانم؟ زحمت بندن بیدنه بونو دا برست بزده باشان الله از آقروم هست